Bismillahirrahmanirrahim. Elhamdülillahi'llezî şekere alâ mâ bihi en'am ve âgaba alâ mâ lev şâe minhu asen ve sallallahu alâ Muhammedin hâtemin nebiyyin ve alâ âli Muhammedin ecmaîn ve eûzu billâhi min havel mudillin ve amelin gayri mutakabbelin ve es'eluhu ziyâte fil yakîn vel avna alâ ittibâ'i sebîlil mu'minin. Amma ba'd. Kitâbu şerhü mesâil cahiliye التي خالف فيها رسول الله صلى الله عليه وسلم. Şerh-i Mesail Cahiliye kitabında dersimiz devam edir. Bugünkü mevzumuz, bugünkü mesele El-Mes'elü Hâdiyete ve-Selâthûn 31. meseledir. Bu mesele bundan ibarettir ki عَدَاوَتُهُمْ لِلْدِّينِ الْحَقِّ وَمَحَبَّتُهُمْ لِلْدِّينِ الْبَاطِلِ. Cahiliye ehli hak dine düşmançılık, hak dine düşmançılık edip batil, gereksiz, esilsiz dinleri sevgi, muhabbet besleyenler. Bu da onların hususiyetlerinden. Resulullah sallallahu aleyhi ve sellem bunların bu haline muhalif oldu. Ve hiye min a'cebil ayati aydan. Ve hem şimdi bu da Allah subhanahu ve ta'ala'nın yer üzerine koyduğu teaccüblü alametlerindendir ki muadatuhum liddinillezî tesebu ileyhi gayetel adâve. Yahudiler olsun, Nasraniler olsun, çünkü burada umumen Yahudilerden bahsedilir. Muadatuhum liddinillezî tesebu ileyhi gayetel adâve. Onlar deyip nispet olunduğu, yani bir müeyyen dine, Musa Aleyhisselam'ın dinine nispet olunduklarına bakmayarak da, yani onlar, yani Musa Aleyhisselam'ın devamlı olmasına bakmayarak da veya ki özlerine onlara nispet edilmesine bakmayarak da onlara hedden artık son derece düşmançılık ederler. Ve muhabbetum liddin kuffar. Bunun eksi olarak da onlar yani eksi olarak da kafirlerin, yani özlerinin dininin muhalif olan gayri din sahiplerinin dinlerini severler. Hansi ki o din üzerinde özlerinin yani peygamberi ve onların cemaati var idi. Bunlar ne ederler? Severler. Yani gayri Müslümanlar, gayri özlerin dinde olanlara, özlerin dinde olanlara veya özlerin olan nispet olan kimseleri kimselere nifret eder ve özlerin dinde olmayan kafir veya gayri Müslümanlara veya gayri öz dinde olan mensup olan kimseleri deyir, heddinden artık severler. كما فعلوا مع النبي صلى الله عليه وسلم. Bu hal hemçinde bizim peygamber sallallahu aleyhi ve sellemin de başına gelmiştir. Öz cemaati peygambere nispet olmaya bakmayaraktan, yani öz nesline olmasına bakmayaraktan, ve aleyküm selam. Onlar peygamberimize sallallahu aleyhi ve selleme muhalif oldular. Peygamberimize muhalif oldular. Gel burada ortaya. Onlar Peygamberimize sallallahu aleyhi ve selleme muhalif oldular. Lema atahum bi din Musa aleyhi selam ve ittaba kutubes sihr. Musa aleyhisselam onlara Allah subhanahu ve taala tarafından kitap getirdiği halde onlar sihirbazların elinde olan kitaplara tabi oldular. Onlara elinde olan kitapların getirdiklerine tabi oldular. وَهِيَ مِنْ دِينِ آلِ فِرْعَوْنَ وَهِيَ مِنْ دِينِ آلِ فِرْعَوْنَ. Musa Aleyhisselam'ın zamanında ve Musa Aleyhisselam bir başı kime gönderilip, yani kafir zadeganların, onların en başta olan Firavun'a. Ve Firavun'un etrafında kimler idi? Sehirbazlar. Musa Aleyhisselam'ın gövmü Musa Aleyhisselam'ı terk ederekten sehirbazlara, ve sehirbazlar da kim idi? Firavun'un etrafındaki onların yakın adamlarıydı. الشرح من مسائل الجاهلية التي خالف فيها رسول الله صلى الله عليه وسلم معاداتهم للدين الذي أمروا باتباعه واتباعهم لدين عدوهم معاداتهم للدين الذي
umiru bittiba'ihi ve ittiba'i dine aduvihim. İz ma'lumun enne l-Yahuda kanu ala dini Musa aleyhisselam ve enne aduvahum huve Fir'aun ve al Fir'aun lezi kanu yesumunahum su'el adab. İster Peygamberimizin zamanında olsun, ister Yahudilerde olsun ve gayri din mensuplarında olsun, onlar öz dinlerine veya öz cemaatine, insanların toplumuna peygamberlere gönderilip ve onlar peygamberlere uymalı oldukları halde onlar peygamberlere ve onun tabiçiliğinde olan kimselere veya da ki onun sahabelerine düşmançılık ettiler. Ve onlar bununla eksi olarak da peygamberin devamçılarının arkasınca yok veya da ki birbaşa peygamberin peygamberlerin arkasınca yok. Onun eksi olarak da gayri dine mensup olan, yani gayri Müslümanların arkasınca düşüp gittiler. Bilirik ki ennel yahuken al-Musa aleyhisselam, Yahudilerin üzerinde olduğu din Musa aleyhisselamın diniydi. Ve onların da düşmanı var idi. Onların da düşmanı var idi. Yahudilerin düşmanı var idi. O da kim idi? Firavun bizzat olaraktan Firavun ve Firavun'un etrafında olan kimseler. Ve o Firavun da özlerine tabi olmayan kimselere oldukça azap verirler. Ve onlar insanlara azap vermeyle yanaşı peygamberleri öldürürler. İnsanlar içerisinde kişileri öldürüp kadınları tərk edərdilər və insanları ən çətin, ən ağır işlərdə işlədərdilər. İlə ən bəəthəllə nəbiyyihi və kəlimihi Musa aleyhissalam. Yəni, bu hansı vaxta kimi idi? Musa aleyhissalamın göndəriləcəyi vaxta kimi idi. Firavun, yəni Peyğəmbər Musa aleyhissalamın göndərilənə kimi insanları onun özünə kim gələn peyğəmbərləri öldürər, insanlara əziyyət verər, onları ağır işlərdə işlədərdi. فَخَلَّصَهُمُ اللّٰهُ عَلَى يَدِهِ مِنْ عَدُوهِ وَأَعَزَّهُ بِهِ وَأَكْرَمَهُ وَخَذَلَ عَدُوَهُ وَأَغْرَقَهُ وَهُمْ يَنْظُرُونَ اِلَيْهِ. Musa aleyhisselam Allah tərəfindən onları ucaldacaq, onları izzətləndirəcək, onları hürmət edəcək olaraq da Allah subhanahu wa ta'ala onlara Musa aleyhisselamı peygamber kimi, elçi kimi onlara gönderdi ve onların gözü karşısında düşmanı olan Firavun'u boğdu, suda gerg etti. Ve aqarra a'yunuhum bidalik. Ve kana fi't tevrati allazi beyne eydihim ve hiye kitabullahi allazi ca'a bihi Musa aleyhisselam kana fiha awsahu Muhammed sallallahu aleyhi ve sellem el-emru bi'ttiba'ihi. Yahudilere peygamber gönderdi. Yahudilerin o, yani o zamanda olan insanlar Firavun tarafından ve onların nadanları tarafından şiddetli, pis, hoşa gelmez işlerde işlediler, azap verirlerdiler. Ve peygamber Allah subhanahu teala onları bu eziyette, yani Allah'ın öz dininin yine de yer üzerinde kalması, mühkem olması meksediyle Musa aleyhisselam onlara gönderdi ve onları onların gözü karşısında Firavunu gerg etti denizde. Denizde onları Firavunu gerg etti özünü ve etbalarını. Ve hemçinin peygamber Musa aleyhisselamın getirdiği Tevrat'ta özünden sonra gelecek peygambere uyulması ve onun da sifatleri zikrolunmuştur. Allah subhanahu wa ta'ala bizim kitabda der ki, hansı ki bu vesifler özlerin Tevrat kitabında qeyddeydi. Allah subhanahu wa ta'ala der ki: "En-nebiyyul ummiyyi allazi yecidunahu maktuban 'indahum fit-tevrati vel-incil ya'muruhum bil-ma'rufi ve yanhahum 'anil-munkari ve yuhillu lahum at-tayyibatin ve yuharrimu 'alayhimul-khaba'itha ve yada'u 'anhum israhum vel-aghlal allati kanat 'alayhim." El-A'raf suresinin 157. ayetinde Allah dedi ki: o kesler ki yanlarındaki Tevrat'ı ve Tevrat ve İncil'de hakkında yazılmış olduğunu gördükleri elçinin, hansı ki o peygamber yazma okuma bilmeyen peygamberin ardınca getmeliydiler. O peygamber
Yani hansı ki Musa Aleyhisselam'dan sonra gelecek peygamber. O peygamber onlara yaxşı işler görməyi buyurar. Pis əməllərdən isə pis əməllər isə onlara qadağan edərdi. Onlara pak şeyləri halal, murdar şeyləri isə haram edər. Onların ağır yüklərini yüngülləşdirər və onları bu xovlardan xilas edərdi. Deyərəkdən Musa Aleyhisselamın Musa Aleyhisselamdan sonra gələcək peyğəmbərin vəsifləri belə vəsifləndirir öz Tevrat kitablarında. Bi səbəbi ənəhum şəddədu fəşəddədəllahu aleyhim və harram aleyhim əttayyibət əhəllə ləhum bi səbəbi küfrihim və inadi. Onların, yəni Yahudilərin inadından, küfürlərindən, tabi olmamalarından dolayı və öz dinlərində həddini aşmağından dolayı Allah subhanahu wa ta'ala onlara halal etdiyini, yəni onların küfürlərindən dolayı onlara halal etdiyini sonradan Allah subhanahu wa ta'ala onlara haram edir. فَلَوْ آمَنُوا بِمُحَمَّدٍ لَوَضَعَ اللّٰهُ عَنْهُمْ هَذِهِ الْأَصَرِ وَهَذِهِ الْأَغْلَالِ. Əgər onlar özlərindən sonra gələcək Peyğəmbərə, yəni Muhammed sallallahu aleyhi ve sellemə tabi olmuş olsaydılar, Allah subhanahu wa ta'ala onların işlərini, yüklərini yüngülləşdirər və onları bu xovlardan azad edərdi. Lakin onlar boyun qaçırdılar. وَلَكِنَّهُمْ أَخَذَهُمُ الْحَسَدَ وَلَكِنَّهُمْ أَخَذَهُمُ الْحَسَدَ وَقَالُوا. Lakin onlar həsədə uydular, həsədə tabi oldular, həsəd çəkdilər. قَالُوا. Nədə həsəd çəkdilər, həsədləri nədə idi? كَيْفَ يَكُونَ هَذَا النَّبِيرُ مَوْعُودٌ فِي آخِرِ الزَّمَانِ مِنْ عَرَبٍ وَمِنْ بَنِ إِسْمَعِيلٍ. Deyirlər ki, necə ola bilsin ki, yəni vəd olmuş bu peyğəmbər ərəblərdən, İsmail övladlarından olsun? Mümkün deyil. Biz bunu qəbul etmərik deyərəkdən iradda bulundular. Əl-lə-iqu ən yəkunə hədə min bəni İsrail. Lakin yəni ən uyğun olanı bu peyğəmbərin bəni, yəni İsrail oğullarından olması idi. Və lə yəkun min bəni İsmail. Həkədə qalu. Yəni belə də onların sözü, yəni bu sözləri öz təsdiqini tapır. Fə həsədu Muhammədə sallallahu aleyhi və səlləm və ümmətəhu və kəfəru bihi və hum yə'ləmunə ənəhu rəsulullahi ləzi həmələhum alə hədəhə və həsədə və kibir və əyyəd billəh. Allah subhanahu aleyhi və səlləm onları inadını, həsədini vəsif edərəkdən demədi ki, onlar bilmirlər, bilməməzlikdən dolayı Peyğəmbər bizə uymadı. Lakin Allah Teala onları həsədindən, inadından, nə üçün özlərdən olmadı, nə üçün ərəblərdən oldu, nə üçün bəni İsraildən olmadı, bəni İsmaildən oldu, bu həsəd üzərə, bu paxıllıq üzərə Peyğəmbərə uymadılar. Onlar halbuki onlar Peyğəmbərimizi sallallahu aleyhi və səlləmi gələcəyini və ya ki Muhammedin sallallahu aleyhi və səlləmin Peyğəmbər olduğunu öz övladlarını tanıdıqları kimi yəqinliklə bilirdilər. Lakin əl-həsəd vəl-kibir vəl-iyyəzu billəh. Bu şeylərdən, həsəddən, kibirdən Allaha sığınır. وَلَمَّا كَفَرُوا بِمُحَمَّدٍ كَانُوا كَافِر۪ينَ بِمُوزَ عَلَيْهِ السَّلَامِ. Deməli belə, onlar Peyğəmbər sallallahu aleyhi ve selləmi qəbul etmədikləri təqdirdə bir mənada onlar Musa aleyhissalamı olan imanlarına zələr, şübhə gəldi və yaxud ki, onların xələl gəldi. Musa aleyhissalama olan imanda xələl gəldi. Çünki Musa aleyhissalam öz Tevratda deyir ki, filan Peyğəmbər gələcək. Onların vəsifləri budur. Onlar sonra gələn Peyğəmbərə uymadıqları üçün müsbi mənada Musa aleyhissalama inanmadılar. Onun gətirdiyinə inanmadılar. Və peyğəmbərlərin də gətirdiyinə inanmayan kimsənin halı nədir? Hamıya məlumdur. Və bi kitabihi ləzi huva təvrat. Fəkəfəru bi təvrati ləzi indəhum. Min əclilil həsədi Muhammedin sallallahu aleyhi və səlləm. Və istəbdəlul təvrata bi kütübi səhəri ləti hiyə dini aduvihim Firavun. Onlar Musa Aleyhisselamın gətirdiyi Tevratı rədd etdilər. Onu düşmənləri olan Firavunun
sehirbazların kitaplarıyla əvəz etdilər. Onlar Musa Aleyhisselam Tevratını zədd etdilər, qəbul etmədilər. Öz düşmənləri olan Firavunun sehirbazlarının kitablarını öz kitablarıyla dəyiş etdilər, dəyiş-düş etdilər. لأن السحر كان فاشيا في قوم فرعون. Yəni o vaxtı Firavun dövründə sehirbaz və sehirbazların gördüyü işlər belə yəni adi bir hal deyildi. O zaman yayğın, mötəbər, bilinən, sayılan bir şərəfli bir iş idi o vaxtı. فَتَرَكُ الْوَحْيَ الْمُنَزَّلِ وَأَخَذُ بِالسِّحْرِ الَّذِي كَانَ عَلَيْهِ عَدُوِّهِمْ. Onlar Allah subhanahu wa ta'ala tərəfindən nazil olmuş kitabı tərk edərəkdən öz düşmənlərinin, şeytanların kitablarına tabi oldular. وَهَذَا مِنَ الْعَجَائِبِ وَهَذَا مِنَ الْعَجَائِبِ يَقُولُ اللَّهِ عَزَّ وَجَلَّ وَلَمَّا جَاءَهُمْ رَسُولٌ مِنْ عِنْدِ اللَّهِ مُصَدِّقٌ لِمَا مَعَهُمْ نَبَذَ فَرِيقٌ مِنَ الَّذِينَ أُوتُوا الْكِتَابَ كِتَابَ اللَّهِ وَرَاءَ ظُهُورِهِمْ كَأَنَّهُمْ لَا يَعْلَمُونَ. Onlara Allah tərəfindən özlərində olanı təsdiqləyən bir elçi gəldikdə, kitab verilənlərdən bir dəstə güya həqiqəti bilmirlərmiş kimi Allahın kitabına arxa çevirdilər. Kəənnəhum la ya'lamun. Allah burada deyir ki, Allah subhanahu wa ta'ala burada deyir ki, kəənnəhum la ya'lamun. Güya həqiqəti bilmirlərmiş kimi. Hədər rəsul və sifətuhu və mə cəə bihi. Amilu amələ cuhəlləzinə la ya'rifunəhu. Təkəbbürüm və inədəm. Lem yəqul, deyir ki, onlar da bu yəni peyğəmbərimizin deyir vəsifləri öz kitablarına yer almışdı. Onlar bu əlamətlərə və yaxud da ki, peyğəmbər göndərdikdən sonra özlərini cahil, bilməmiş kimi göstərdilər. Təkəbbürlüklərinə, inadlarından. Allah subhanahu wa ta'ala demədi ki, لِأَنَّهُمْ لَا يَعْلَمُونَ. Onlar bilmirdilər. Arasında fərq var da. Çünki ərəb dilində məsələn bizim dilində la ya'lamun desə onlar bilmirdilər ki, peyğəmbər özlərinin kitabında bu peyğəmbərin filan belə vəsifləri var və o gələcək. Ona tabi olmalısınız. Demək ki, onlar bilmirdi. Lakin deyir ki, güya həqiqəti bilmirlərmiş kimi bu nəyə dəlalət edir? Bilirlər, lakin özlərini bilmirlərmiş kimi göstərirlər. Aydındır. Bu da Yahudilərin halları. Bəl qala kəənnəhum la ya'lamun li'annal alima iza lam ya'mal bi'amalihi bi'ilmihi kəənnəhu la ya'lam. Deyir ki, əgər alim öz bildiyinə əməl etmirsə sanki o elimsiz cahil kimidir. Deyilmi də cahildir, lakin deyir ki, sanki güya cahil kimidir. Vəsait. لأن ثمرة العلم العمل. Elmin səmərəsi nədir? Elmin səmərəsi nədir? Ağac əkdin səmərə nədir? Nə? Elmin səmərəsi nədir? Elm öyrəndin, nə qaynaqlanmalıdır, nə artmalıdır səndə? Aydındır. Və izləm yəməl sara huvəl cahilus səvə. Yaxşı, əgər ağac əkdin, sulamadın, becərmədin, vaxtında gübrə vermədin, səmərəsi yaxşı olar, yoxsa daha yaxşı olar? Əlbəttə ki, pis olar. Həmçinin alim delədi. Sanki alim bastırmış ağacdır və onun da baxdı, örgənliyin müddət, ağacın böyümə müddətidir. Baxırsan, örgənir. Müəyyən vaxta çıxdanda onun səmərəsi örgətməsidir. Və əməl etməsi. Aydındır. Örgənib əməl etmirsə, səmərəsindən bir faydalanmırsa,
kimse faydalandırmırsa o insan cahil kimidir. Onun için deyirlər ki, çox kitab oxuyana, çox Quran oxuyana, çox oxuyana, çox kitabları olana aldanmayın. Çox oxuyub və yaxud da ki, oxuyub əməlinə baxın. Aydın mı? Əsas nədir? Əsas nədir? Əməl. Əsas nədir? Əməl. Bəli. Əməlsiz insan nə kimidir? Əməlsiz insan kim kimidir? Kimin kimə bənziyər? Bəli, əməlsiz insan cahilə bənziyər. وَاتَّبَعُوا مَا تَتْلُوا شَيَاطِينَ عَلَى مُلْكِ سُلَيْمَانَ Lakin Allah subhanahu wa ta'ala, yani Süleyman aleyhisselamın dövründə dediği kimi, onlar Süleyman'ı tərk edərəkdən şeytana uydular. Süleyman aleyhisselamın tərk edərəkdən şeytana uydular. Şeytan da kim idi? Es-sihr. فَأَسْلُوا السِّحْرُ أَنَّهُ مِنْ عَمَرَ شَيَاطِينَ Sehir öz-öz nədir? Şeytan əməlidir. ثُمَّ تَوَارَثَ الْكَفَرَ عَلَى اِخْتِلَافِ الْأَزْمَنِ Məyən, deyək ki, o vaxt sehir müəyyən hallara, müəyyən mərhələlər keçdikdə, illər keçdikdə o kafirlərin, sehirbazların əlində müəyyən dəyişikliyə məruz qalır. Yəni, hər dönəmin, hər zamanın özünə xas müəyyən sehir növləri var. Aydın mı? وَرَثَ فِرْعَوْنُ قَوْمَهُ وَرَثَهُ الْيَهُودُ بَدِيلًا عَنِ التَّوْرَاةِ فَالسِّحْرُ قَدِيمٌ وَلَكِنَّهُمْ تَتَوَارَثُوا الْكُفْرَ جَلِيلًا بَعْدَ الْجِيلِ نعم فهذا من عقوبات ان الانسان يترك الحق يبتلى بالباطل وهذا سنه الله لا تتبدل ولا تتغير bu da hem cindiki insanlara verilecek akibettir ki kim hakkı terk ederse Allah subhanahu wa taala onu batile müptela eder haza Allah subhanahu wa taala'nın değişmez əvəz olunmaz, yer üzərində qoyduğu sünnətindədir. Kim haqqdan üz döndərərsə, kim haqqdan saparsa, qarşılaşacağı yer nədir? Batil. Batil nədir? Qısa mənada haqqın əksi. Aydın. Deyim də məsələsin, siz qapıdan çıxdınsa, qapıdan çıxdıqda sən deyək. Qapıdan çıxıb sol tarafa getməlisən məscidə, düzdür? Çıxırsan, desən ki, mən məscidə gəlim, ona sola gedirsən, sağa gedirsən. Deyirəm, qara, sən getdiyin yol nədir? Batil. Elə bir məfhuma yaxın olmasın deyə. Haqq yol hansı tərəfdir? Sol tərəf. Düz yoxa. Ya sol, ya sağ. Ən salamatı odur. Düz də batil, deyə nə düz də batil. Düz, aptal, düz nə deyilə? Batilin daha üstünü. فبعض المسلمين تركوا كتاب الله وسنة رسوله وأخذوا بالأقوال الناس وأخذوا على منطق وأخذوا علم المنطق وأخذوا علم الكلام وبعضي insanlar var ki bazı Müslümanlar Allah'ın kitabını ve Resulünün sünnetini terk ederek de insanların akvallarına ve ilm mantığa ve kelam ilmine yöneldiler. Hum min hadal qabil. Yani onların halıyla bizim Müslümanların içinde olan bu hallar da eynidir. Lamma taraku kitaballahi ve sunnetir rasuli ve akhada ghayrihim lianhum lamma a'ruda an kitabillahi ve sunnetir rasuli lam yattabi'u lam ya'khudhu aqidatahum min kitabillahi ve sunne. İbtada bi akhdi aqidati min ulumul kafara ve'l malahih fama ashbaha'l leyl bil bariha. Yəni, belə deyək ki, yəni, kim Allahın kitabından üz döndərərsə, bu, öyrənmə yolundadır. Ya Allahın kitabından, ya da sünnəsindən, Rasulunun sünnəsindən gətirdiniz, sünnədən öyrənməlisən. Əks Allah, sən ya kafirlərdən, ya da mülhidlərdən və s. bu kimi kimsələrdən öz dinini öyrənməyə çalışacaqsın. Və həkədə kullu mən tərəkəl haqqə fəinə yübtələ bit bəadil. وَمَنْ تَرَكَ مَذْهَبَ أَهْلِ السُّنَّةِ وَالْجَمَاعَةِ فَإِنَّ يُبْتَلَى بِالْمَذَاهِبِ الْفِرَقِ الضَّالَّةِ وَالَّذِي يَتَحَزَّبُ مَعَ الْجَمَاعَاتِ الضَّالَّةِ الْمُخْتَلِفَةِ لِلْكِتَابِ وَالسُّنَّةِ وَمَنْهَجِ أَهْلِ السُّنَّةِ وَالْجَمَاعَةِ يُبْتَلَى بِأَنْ يَكُونَ مَعَ الْفِرَقِ الضَّالَّةِ هَذَا سُنَّةُ اللَّهِ سُبْحَانَهُ وَتَعَالَى فَهَذَا مِمَّا يُحَذِّرُ الْمُسْلِمُ مِنْ أَنْ يَتْرُكَ الْحَقَّ
لأنه إذا ترك الحق ابتلى بالباطل وإذا ترك اتباع أهل الحق اتبع أهل الباطل دائما وأبدا وصلى الله على نبينا محمد وعلى آله وصحبه وسلم سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك